Bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun tarixində ilk dəfə olaraq baramanın yetişdirilməsinə başlanılıb. Tut ipək qurtdarı üzərində elmi təcrübələr aparılaraq yeni laboratoriyanın yaradılması da perspektiv plandadır. Bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun əsas mandatına bitki mühafizə və texniki bitkilər, yəni pambıq, çuğundur, günəbaxan üzərində elmi tədqiqat işləri aparmaq daxildir. Kənd təsərrüfatı Nazirliyi tərəfindən göndərilən ipəkçilik institutunun iştirakı tərəfindən elmi tədqiqat müəssisəsində tut ipək qurtdarının bəslənməsinə başlanılıb. İnstitumuzda çox yüksək səviyyədə eyni zamanda yüksək keyfiyyətli barama məhsulu istehsal edilmişdir və bu həm işçilərimizin iş fəaliyyətinin, yəni mütəxəssislərin iş fəaliyyətinin yenidən bərpa edilməsi və institutumuzun maddi-texniki bazasının möhkəmləndirilməsi üçün çox mühüm məhəmmiyyətə malik olan bir iş, iş olmuşdur ki, bu da gələcəkdə eyni zamanda bizim institutumuzda entomologiya şöbəsinin nəzdində baramatçılıq laboratoriyasının açılmasına sitmə yaradır ki, çünki bizdə kifayət qədər baramatçılıq və ipəkçilik üzrə mütəxəssislər vardır. Tud ipək qurtdarının saxlanması üçün institutda 3 üç xüsusi otaq ayrılıb. Burda havalandırma, temperatur, xəstəliklər və zərərvericilərə qarşı xüsusi diqqət yetirilir gözləntilərimiz mənim öz fikrimcə hər hansısa burdan 150-200 kq-a qədər barama gözləyirik. Yəni çox düzgün qaydada baxılıbdı. Hər 95 bəkimdə 98% gördüyünüz kimi baramalar sarııbdır. 1-2 dənə qurşqalıb onlarda sarıyır. Yəni sarma prosesindədir də hər biri hər biri sağlamdır. Əslində sarma prosesi hardasa 1 həftəyə qədər, 7 gün müddətində qədər davam eləyir. Sonra biz bir neçə gün baramanın qurumasını gözləyirik ki, barama tam qurusun. Ondan sonra biz onu təmizləyəcəyik. Yəni üzündə pürüzə deyilən bir qabıq var. Onu təmizləyirik və götürdüyümüz qaxtamazlıq stansiyasına yəqin ki, təfyl verəcəyik. Tutpək qurdunun götürmüşük o onda mayanın əvvəlindənəm bu günə qədər də biz 28 günə demək olar ki biz bunu yetişdirdik sırha günü Hı. sırha günü bu toxum parama sarmağa başladı bir gün ərzində biz pəçəlik institutundan gəlmiş mütəxəssislərlə birlikdə biz bunu apardıq və yüksək nəticələr əldə etmişik İnstitutun portaqtlarının böyütlənməsi üçün yer məbəzəsi yaradılar. Gələcəkdə əsas hədəflərindən biri də burada elmi təcrübələr apararaq yeni barama sortlarını yaratmaqdır. Elnur Vahidovlo, Bəhrəm Dəhrəcir, Gəncə